Bu qədər oyuncağı boş yerə düzəltdik deyəsən. İndi oyuncaq istəyən yoxdur. Hansı məktubu oxuyuram? Telefon, tablet, ağıllı saat, robot dostoran, smart televizor. Mənim tabletimi gətir. Mən bilirəm nə edəcəm. Bu yeni ildə hər il olduğu kimi sizi xoşbəxt eləmək üçün buradayıq. Bayram münasibəti ilə indi məhsullarımız daha sərfəlidir. Bizim üçün əsas olan odur ki, sizin arzularınız gerçəkləşsin. İndi Samsung Galaxy A24 smartfonu 549.99 deyil, 449 manat 99 qəpik. Samsung Galaxy 5 Pro Smart Saat 999.99 qəpik deyil, 799 manat 99 qəpik. Acer Notebook isə 799.99 deyil, 619 manat 99 qəpik. Bayramınız mübarək. Soliton, telefon 180, rəsmi sayt soliton.az.